Dünyada milyonlarla insan bilə-bilə gündə bir, hətta bir neçə dəfə öz ölümünü 5 dəqiqə 30 saniyə daha yaxınlaşdırır. Bu rəqəmlər bir siqaretin insan ömründən aldığı vaxtı göstərir. Həyatını bilə-bilə təhlükə altına qoyanlarla yanaşı, bu zərərli vərdişi tərk etmək istəyənlər də olur əlbəttə. Dünyada elektron siqaret adi siqareti tərk etmək üçün alternativ kimi təqdim olunur. Bu məhsul Azərbaycanda da satılır və istifadəçiləri də var. Bəs görəsən, həqiqətən mi elektron siqaret insana həm maddi, həm mənəvi, həm də fiziki cəhətdən ziyan vuran bu pis vərdişi tərk etməyə kömək edir? Bu sualı uzun illərdir siqaret, 3 ildir ki elektron siqaret istifadəçisi olan Binnət İsmayılova ünvanladıq. Əvvəl 3 paçka siqaret çəkirdim günə. Sonra oldu ki, günə bir paçka siqaret çəkirdim, bir elektron siqaretdən istifadə edirdim. Bunu istifadə eləməyə başladığımda evdə üstümdə öz siqaretin iyisini hiss eləməyə başladım. Ki, o axmaq bir iyisi var ki, həmişə bizi hamı irad tuturdu, biz hiss eləmirdik. O iyi üstümdə hiss elədim. Demək olar ki, 6 aydır ki istifadə edirdim, siqareti tamamilə bıraxdım. İnsanların elektron siqaretə meyil etmələrinin digər bir səbəbi onun adi siqaretdən daha az təhlükəli olması fikridir. Baxmayaraq ki, həkimlər bunun sadəcə bir fikir olduğunu deyir. Elektron siqaretin nikotini buxarlandırmaq üçün əlavə olunan maddələr ciddi kanserogen maddələr sayılır və ağciyər toxumasına nüfuz edərək orada iltihab proseslər törədir. Ürək damar sistemində ciddi iltihab proseslər törədir və işemik insult, miokard infarktı, xronik ağciyər obstruktiv xəstəliyi, ciddi ağciyər xərçəngləri, hətta mədə xərçəngi, hətta sidi kisəsi xərçəngi verə bilir. Binnət İsmayılov isə şəxsi təcrübəsinə əsas gətirir. Həkimin dedikləri ilə razılaşmayaraq, bunu sertifikatı olmayan və ucuz qiymətə əldə edilən məhsullara aid edir. Bir şirkətə rast gəldim. Yəni, o yeganə bir şirkət idi ki, bu elektron siqaretləri rəsmi olaraq sertifikat satırdı. Amma özünü əldə eləməmişdən qabaq onun mayesini aldım. Onlar da orada deyirdilər ki, yəni bizim siqaretləri bizim satdığımız maye ilə istifadə edəcəksinizsə də bütün bu müqaviləmizdə olan zəmanətlər hamısı keçərlidir. Aldım mayeni, gəldim Gəncə şəhərində. 2 dənə tibb mərkəzində, laboratoriya, başqa-başqa yerlərdə verdim. Bunu da ödədim, yoxlatımın tərkibi nə olan bir şeydi. İkisi də eyni bir söz dedilər. Eyni cərnizi verdilər mənə. Pişivoy produkt tərkibində az miqdarda nikotin olmaqla pişivoy produkt. Yəni, yinti məhsulu. Siqaret çəkməyin imitasiyası olaraq tütün məmulatlarının alternativi kimi təqdim olunan elektron siqaretlərin qiyməti fərqlidir. Keyfiyyətli hesab olunan elektron siqaretlərin satışı 80 AZN-dən başlayır. Lakin müxtəlif satış məntəqələrində daha ucuz qiymətə, 20-30 manata təklif olunan elektron siqaretlərə də rast gəlmək mümkündür. Satılan Çin buraxan bundan bu məhsullar var ki, köşklərdə 20 manata, 30 manata satırlar. Çəksən, indi mən çəkəni gəlirəm. Əlində adamın əli isinir, ağzı acıyır. Bunlarda həmən şey yoxdur. Nə qədər çəksən çək, nə isinməyi var, nə qızmağı var. Ucuz ətin şorbası olmur. Fikri burada yəqin ki, yerinə düşür. Amma istənilən halda bu məhsul ətrafında gedən müzakirələr yekun nəticə vermir. Onu da deyək ki, Azərbaycanda elektron siqaretlərin satışı dövlət nəzarətində deyil.